Bismillahirrahmanirrahim. 12. Ve minel umuril lati tujaddidul iman. İmanı tezeleyen işlerden 12.'si münacatullahi vel inkisaru beyne yedeyhi azze ve cel. Yani Allah Teala ile münacatta olmak. Yani danışıkta ve Allah'ın karşısında sınmak. Ve kulleme kâne abdu ektere zilleten ve hudu'an kâne ilallahi akrab. Yani bende ne kadar çok Allah'ın karşısında zelil olarsa, itaatkar olarsa ve Allah'a bir o kadar yakın olar ve buna göre Peygamber sallallahu aleyhi ve sellem buyurur ki akrab mâ yekunul abdu min rabbihi ve huve sacid fe ekfiru eddua. Yani bendenin Allah'a en yakın olan vaxtı secde vaxtıdır. Buna göre duanı çoxaldın. Lianna hala sucud fiha zilletun ve hudu. Çünkü secde vaxtında zelillik vardır. Leysə fi bəqiyyətil heyət vəl əvda. Başqa hallarda, məsələn, qiyamda, rükuda olmayan zəlillik yani səcdə vaxtında vardır. Səcdə halında vardır. Fələmmə əlzəqəl abdu cəbhətəu filə ardı və hi ələ şeyni fihi sara aqra mə yəkun min rabbihi. Nəyə görə? Çünki səcdə halında. Yəni rükü halında nəyə görə? Yəni Allaha ən yaxın vaxt deyil. Ayrıca yəni səcdə vaxtı Allaha ən yaxın vaxtıdır. Çünki deyir, bəndə səcdə halında torpağa, yerə ən özündə ən şərəfli yeri, alnını yerə qoyur və bununla deyir, Rəbbinə ən yaxın olur. İbn-i Qayyim Rahimallah bu zəlilliyi, tövbə edənin zəlilliyini, Rəbbinin qarşısında zəlilliyini yəni ifadə edərək buyurur ki, فَلِلَّهِ مَا أَحْلَقَ الْقَالِ فِي هَذِي الْحَالِ Yəni bu halda o deyənin sözü nə qədər gözəldir. Əsəluka bi'izzikə və zulli illə rəhməti. Yəni səndən, sənin izzətinlə və mənim zəlilliyimlə sənin mənə rəhm etməyini istəyirəm. Sənin izzətinlə Allah təaladan istəyir. Sənin izzətinlə və mənim zəlilliyimlə. Əsəluka bi quvvətikə və da'fi və bi ghinəkə anni və faqri ileykə. Və həmçinin səndən istəyirəm sənin gücünlə və mənim zəifliyimlə səndən yəni var istəyirəm və həmçinin sənə ehtiyacımla. Hədiyi nasiyyətil kəzibətu əlxatə beyni yedik və bunun mənim ixtiyarım, yəni bu yalancı alnım sənin qarşındadır. Əbidu kəsivayə kəthir, mənim səndən başqa qullarım çoxdur. Lə məlcə və lə məncə minkə illə ilik, səndən başqa sığınacaq yerim yoxdur. Əsəluka məsələtəl miskin və miskinin istədiyi kimi səndən istəyirəm. Və əbtəyru iləyikə ibtihəl xadu'i zəlil və sənə yalvarıram o itaatkar zəlil bir kəsin yalvardığı kimi. Və ədruka dua'il xaif və qorxanın duası kimi sənə dua edirəm. Və bu cür yəni gözəl ifadələrlə yəni bunu bildirir. Fəində məyyətil abdu misli hədil kəlimət münəciyən rabdəhu fə innəl imməni yətədaaf fi qalbihi adaafə mudaafə. Əgər bəndə bu kimi kəlimələri Rəbbi ilə danışarsa, münacətdə olarsa, əlbəttə ki, onun imanı qəlbində qat-qat artır. Və kədəlikə izhar iftiqar ilallahi mimmə yuqavvil imənə subhanə və tealə. Və həmçinin insanın öz ehtiyacını, möhtaclığını Allah qarşısında bildirməsi, bu da imanı artıran, gücləndirən əsas səbəblərdəndir. Qad axbarana bi faqrina ileyhi və hacidan lehu. Artıq Allah Teala bu barədə bizə xəbər vermişdi. Bizim ona olan ehtiyacımızı, bizim ona olan möhtaclığımızı Allah Teala xəbər verib. Buyurur ki, ya eyyuhən nəsu entumul fuqara ilallah vallahu vəl-ğaniyyul hamid. Ey insanlar, siz Allah'a möhtacsınız. Və Allah Teala isə heç kəsə möhtac və həmdə layiq, möhtac deyildir və həmdə layiqdir. Və həmçinin səbəblərdən 13-cü və hədə muhimun ciddən fi təcdidil imən qısa, arzunun qısa olması. Arzunun qısa olması. Yəni bu da imanın təzələməsində olduqca mühimdir. İbn-i Qayyim Rahimullah deyir ki, bu barədə gələn ən zəhmətli ayələrdən Şüara surəsində keçən ayələrdir ki, 205-207-ci ayədə Əfəraitə immətdə'nəhum sinin thummə cəəhum mə kənu yu'adun mə əğnə'anhum mə kənu yuməfdə'un. Yəni, əysən xəbər verir, əgər biz onları yer üzərində illərlə onları saxlasa, onlara nimət versək, sonra vəd olunmuş vaxt, vəd olunmuş
vədə gəlib çatdığı zaman onlara o ləzzət aldığı, yığdıqları heç bir şey onlara fayda verməyəcəkdir. Kəlləm yəlbəsu illə səətən min nəhar. Elə bil ki, onlar qiyamət günü dünyada günün bir hissəsini qalmış kimi hesab edəcəklər. Fə hədi kullu dünya. Fələ yatul insanul əmələ yəqul səəişu və səəişu. Bütün dünyanın hamısı budur. Dünyanın hamısı bundan ibarətdir. İnsan deməlidir, yəni arzusunu dünyada çoxaltmamalıdır. Deməlidir ki, mən yaşayacağam, yaşayacağam. Qalə bəadu sələfli raculin. Sələflərdən biri bir kişiyə deyir ki, yəni hansı ki onlar namaz qıldıran birisinə, bizə günorta namazını qıldır. Fə qalə racul, o kişi deyir ki, insalleytu bikumun ad-duhra, ləm usallibikumun ad-duhra. Əgər mən sizə zöhr namazını qıldırırsam, əsr namazını qıldırmayacağam. Fə qalə və kəənnəkə tuəmülü əntə li salatil asr. Sən elə ümid edirsən ki, əsr namazına qədər yaşayan kimi. Nauzu billahi min tulil amal. Biz Allah Taala'ya uzun arzudan sığınırıq. Yəni günortadan əsrə qədər bu arzuda olmasını onlar sələflər böyük arzu görərdilər. Böyük ümid içərisində olmaq görərdilər. Deyir ki, biz uzun arzudan biz Allah'a sığınırıq. 14-cü həmçinin artıran imanın gücləndirən səbəblərdən ət-təfəkkuru fi haqarəti dünya hətta yazulə təalluq bihə min qalbil abd. İnsan dünyanın bu aşağı olması barəsində, dünyanın nə qədər alçaq olması barəsində fikirləşməsi ona görə ki, o qəlbində ona olan bağlılıq isin. Allah Teala buyurur ki, وَمَا الْحَيَاتُ الدُّنْيَا اِلَّا مَتَعُ الْغُرُرُ. Yəni, dünya aldadıcı bir həzdən, ləzzətdən başqa bir deyildir, birisi deyildir. Peyğəmbər s.ə.v buyurur ki, اِنَّ مَطْعَمَ اِبْنِ Adem قَدْ دُرِبَى لِلْدُّنْيَا مَثَلًا فَانْظُرْ مَا يَخْرُجُ مِنْ اِبْنِ Adem وَاِنْ قَزَّحَهُ وَمَنْ لَحَهُ قَدْ عَلِمَ اِلَى مَا يَصِرُ. Deyir ki, dünyaya nə məsəl çəkilmişdir? Adəm övladının yeməyi dünyaya məsəl çəkilmişdir. Bax, irfan durma yaxrucu min ir. Sən Adəm övladından çıxana bax, yəni nəcisə. Nə qədər onu gözəlləşdirsə də, yəni dünyanı Peyğəmbər s.ə.v yəni buna bənzətmişdir. Və Əbu Hüreyrə gələn hədisdə deyir ki, Peyğəmbər s.ə.v belə dediyini eşitdim. Əd-dünya məl'unətun və məl'unun və mə fiyhə. Məl'un mə fiyhə illə zikrallahi və mə vələ əv alimən əv mütəallimən. Dünya məl'undur. Dünyanın hamısı lənətlənib və dünya içərisindəkilər də hamısı lənətlənib. Allahı zikir etmək və ona yaxın şeylər alim və mütəallimdən başqa. Bilən və öyrənəndən başqa. Alim və öyrənəndən başqa. Dünya hamısı lənətlənib. Dünya və dünya içərisindəkilər hamısı lənətlənib Allahı zikr etmək və bununla əlaqədar şeylər və həmçinin alim və öyrənəndən başqa. Allah təala istifadələrəsin. Əsəlləmə dua aləyhi və səhəbəyəm.